Salam hörmətli izləyicilərimiz, səbrinizi salamlayıram. Bugünkü gündə Şəhid Analarla Yardım Fondu kanalında birinci çəkilişimizə başlayırıq. Birinci çəkilişimiz Şəhid Vüsal qardaşımızın evindən olacaq. Sementimiz qutarmışdı, getdik. 20 meşok aldıq, getdik hələ ki, hörgü işlərimizi aparmaq üçün. Allah bütün səbəbkarlarımızın hamısının canı sağ eləsin, sağ olsun Tanah qardaşımız. Bugün də evimizin materiallarını alıb göndərdi. Allah'ın da Tanah kardeşimizin canı sağ eləsin ki, bugünkü gündə bu tür gözəl işlərdə o da öz dəstəyiniz, köməyini göstərir. Allah canı sağ eləsin, Allah kömək olsun. Səhər-səhər sement qutarmışdı, getdik. 2 meşoğunu aldıq, getdik. 18 dənəsini də daldan, bax belə yığdıq, maşına gətiriz, dedik ki, iş dayanmasın. Allah razı olsun hər birindən, bütün əziyyət çəkənlərdən, bütün əziyyət olanların hər birinin Allah kömək olsun. Sağ ol kardeş, Allah köməyin olsun. Belə hörmətli izləyicilərimiz, sementimizi də gətdik, gördüyünüz kimi qumumuz var, kubik də var. Bugün səhər-səhər inşallah Allahın izni ilə yəqin ki çəkilişimizdə görəsiniz ki kubik də gətirmişik əlavə. İnşallah göstərəcəm, maşın çıxsın. Dəqiqə indi kubikimizi də göstərirəm. Bəli hörmətli izləyicilərimiz, bax belə yenə kubikimizi də gətirmişik. Allah bütün səbəbkarlarımızın hər birinin canı sağ eləsin, Allah köməklər olsun. Bugünkü gündə kanalımıza dəstək olan bütün izləyicilərimizin hər birinin Allah canı sağ eləsin, Allah köməklər olsun ki, bugünkü gündə bax bu cür kanala dəstək olurlar, yardım eləyirlər. Hər bir materialımız var, işlərimiz də tam sürətlə davam edir.
Belə hörmətli izləyicilərimiz, evimizin içərisindən olan çəkilişi təqdim edirəm sizlər üçün. Bax, gördüyünüz kimi bu cür gözəl aboyların vurulubmasında sağ olsun İntiqam ustada işlədi, öz dəstəyini, öz köməyini göstərdi. Allah canını sağ eləsin, Allah kömək olsun. Sağ olsun Pənah qardaşımız. Bax, bu evdə gördüyünüz bütün işlərin aparılması, bütün gördüyünüz bax bu qədər işlər hamısı Pənah qardaşımızın sayəsində aparılır. Allah canını sağ eləsin, Allah onun da köməyində olsun ki, şəhid ailələrinə bax bu cür dəstək, bu cür yardımlar eləyir. Allah milyon kərə vəzin versin inşallah. Təşəkkürümüzü bildiririk bütün əziyyəti, zəhməti keçən insanlarımıza ki, Şəhid Vüsal qardaşımızın evinin tikilməsində, Şəhid Vüsal qardaşımızın evinin işlərinin gedişatında sevə-sevə bizi izləyirsiniz, bizi tək qoymursunuz. Allah canınızı sağ eləsin, Allah köməyiniz olsun inşallah. Bax, burada Vüsal qardaşımızın otağıdır, Şəhid Vüsal qardaşımızın. Allah bütün şəhidlərimizin hamısına rəhmət eləsin, məkanları cənnət olsun. Allah ailələrinə səbir, dözüm versin inşallah. Bugünkü gündə biz Şəhid Analarına Yardım Fondu kanalı olaraq həmişə bax belə şəhid ailələrimizin yanında olmuşuq, şəhid analarının yanında olmuşuq. Nə qədər də canımızda can var. Bax belə şəhid qardaşlarımızın ailələrinin yanında olacağıq. Onlara öz əlimizdən gəldiyi qədər ilə köməyimizi, dəstəyimizi göstərəcəyik. Yetər ki, siz izləyicilərimiz sona qədər bizlə olun, sona qədər bizi izləyin. Hər kəs görsün ki, bugünkü gündə Şəhid Analarına Yardım Fondu kanalında hansı işlər görülür, hansı işlər görüləcək, hamısı barədə olacaq inşallah. Çəkilişlərimizi siz sadəcə ötürmədən izləyin, sona qədər izləyin. Bax, bu Şəhid Vüsal qardaşımızın da gördüyünüz kimi şəhid lövhəsində Şəhid Rüfət qardaşımızın da rəsmi qeyd olunubdur. Şəhid Rüfət qardaşımızın rəsmi var. Şəhid Vahid qardaşımızın da həmçinin bu otaqda şəkili öz yerini tapıb. Həmçinin Şəhid Elmir qardaşımızın, Şəhid Vüsal qardaşımızın əmsi oğlu Elmir qardaşımızın da rəsmi bax bu şəhid lövhəsinin içərisində əks olunubdur. Şəhid qardaşımızın həmçinin şəxsi əşyaları da bax həmçinin bu evdə bu lövhənin içərisində yerləşdirilibdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanı olsun, ailələrinə Allah səbir versin, dözüm versin. Bugünkü gündə biz həmişə, hər zaman şəhid ailələrinin yanında olacaq. Allah bu birliyi heç vaxt bizim əlimizdən almasın, Allah bu birliyimizi həmişə qorusun, saxlasın. İzləyicilərimizin Allah köməyində olsun. Təşəkkürümüzü bildiririk bütün izləyicilərimizə, bütün əziyyəti, zəhməti keçənlərimizə. Dönənləri bildirmişdim ki, canını qutarandan sonra, bir saat sonra hamı kommentə hansı ki yığışmışdıq, dedim, komment yekunlaşsın, bir saada baxacam, skrin eləyib götürüb, sabahki çəkilişdə sizlərə göstərəcəm neçə komment sayımız var. İndi isə buyurun, şəkilə baxaq. Hörmətli izləyicilərimiz, baxdınız şəkilə, skrinimizə ekranın şəklini çəkmişdim, göstərdim sizə. Komment sayımız 600-ü keçdi bir saat ərzində. Gördünüz, bir günə 17-18 saatlıq işi bir saada əl-ələ veririk, gördük, qutardıq. Yəni, bax, birlik budur, dəstək budur, kömək budur, hamımız bir olaq, hamımız dəstək olaq, hamımız birliyimizi qoruyaq, saxlayaq bugünkü gündə. Aktiv olaq. Paylaşımlar eləyək, dost tanışlarımızı, hamısını Şəhid Analarına, Yardım Fondu kanalına dəvət eləyək. Nə qədər yan adam çox olsa, birə qədər çox adam komment yazacaq deməkdir. Nə qədər də çox adam komment yazsa, bu da deməkdir ki, o qədər çox izləyici sayımız çox olacaq. Bu birliyi Allah heç vaxt əlimizdən almasın. Allah hər birinizin canınızı sağ eləsin, Allah köməyiniz olsun. Daha da dəstəyimizi artırmaq lazımdır, dəstəyimizi artıraq daha da. Hələ, hörmətli izləyicilərimiz, həmçinin bax buradan hörgüşümüz davam edir, həmçinin bax buradan da inşallah bir yenilində şahid olasınız hörlərindən sonra. Bax buradan da bir növrə görsünüz qazılıqdır. Bax, belə bir şey inşallah olacaq, görəcəksiniz. Çəkilişlərimizi izlədikcə, çəkilişlərimizə baxdıqca, gedən bütün yeniliklər barədə hər birinizin məlumatınız olacaq. İnşallah indi birazdan da başlayırıq.
mətbəğimizin hansı ki yarımçıq qalan işi var idi ki, hörcüsü var idi, həmin o hörcüsünü yekunlaşdıraq, həmin o hörcüsünü də sürətlə aparaq. Bax belə görsüz əyaqaltılarımız da qurulubdur həyətdə. Bax burada da yeni güllərimiz bitir. Suluyuruq tez-tez. Yaşıl bax bu güldəndir. Hansı ki qırılmışdı ikisi burada. 5 dənə idi çuqalıq. İkisi qırılmışdı. Bax onlar da gördüyünüz kimi pitirində onun qırağında. Birazdan düzəldəcəm yumuru. İçinə suza tökəcəyik. Bu da qalxacaq inşallah Allah qoysa. Allah razı olsun bütün əziyyəti zəhməti keçən hər birinizdən. Bak gördüyünüz kimi bugünkü gündə barımız çəkilibdi. Barımız suvanacaq Allah qoysa. Həmçinin evimizin də bax bu hissələrini ki görsünüz oralar da suvanacaq. Tam hazır olanda inşallah görəsiniz nə cür bir gözəl ev alınıb, nə tər bir ev alınıbdır. Hamısını çəkilişlərimizi izləyərək çəkilişlərimizi izləyə-izləyə görəsiniz inşallah. Ona görə də sadəcə ancaq dəstək olaq, ancaq kömək olaq bugünkü gündə kanalımızı irəli aparmaq lazımdır, dəstək olmaq lazımdır. Biz bir-birimizə sadəcə əl tutaraq irəli gedəcəyik Allah qoysa Allahın izni ilə. Hörmətli izləyicilər, işlərimiz davam edir həyətimizdə və hər çəkilişimizdə yəqin ki izləyicilərimiz səbirsizliklə bu qara balamızı, qara qızımızı gözləyir, polis qızımızı gözləyir, Zəhra bacımızı gözləyir, Xədicə bacımızı gözləyir. Günkü gündə də yenə gəlb burada su ilə oynayır. Nə varsan, ay Xədicə, nə sərsən? Yaxşı. Yaxşı ol, nə var, nə yox, vəziyyət sağ, nə sağ? Bir dənə isə hava dəyəsən istəyir. Yaxşı olacaq. Görsən hər tərəfdə işlərimiz nəfər gedir. Yaşək, əladır. Qapı çox qoyardı, xoşma yardı. O darvaza görsən nə qəşək rəhqədir. Prost onu göstərmirəm hələ. Onu tam o hazır olub qoyacaqları üstünə. Onda bax onu çəkib izləyicilərimizə birdən göstərəcəm ki, bax görün nə qəşək darvazamız var, qoyduq ora. Görsən Qazaxdan gələn usta səhər tezdəndən işləyir, ona bax. Allah onun canı sağ eləsin. Allah kömək olsun. Əziyyət çəkib gəlib deyir. Qazaq bilirsən haradır? Qazaqda olmuşsan. Gürcüstanla sərhəd. Oradan vurub gəlib baxın ki gündə görsən burada işləyir. Hə, ona görə görsən şəhid görsən nə qədər müqəddəsdir ki haradan oldu gəlirlər. Görsən bax bizim ustamızın biri Bakıdan gəlmişdi intiqam əmin. Hə, o da indi finala qədər o da gələcək Allah qoysa. Bu usta görsən Qazaxdan gəlib deyir. Yəni Azərbaycanın hər tərəfinin şəhidi, hər birimizin şəhididir. Sən nə tərsən ay Zəhra, nə var nə yox? Tövüqlərə nə satırdın elə? Nə verirdin tövüqlərə? Kələm. Kələm? Kələmin artıq qabıqları. O niyə verirdin? O pişirilir. Pişirilir. Bilmem de pişirilir. Bəs tövqə niyə verirlər onu? O da heyvandır. Vitaminden danışan sen mi? O da vitamin. Bilirəm. Bilirsən? Hə. Bax, yaxşı. İstədi. Deyəsən Bakı olardı, deyib gəzərdim mən. İndi hal-hazırda Bakıda olsaydım dənizə gitmişdim indi. O da dənizə girsən 1 saat 2 saat sonra yenə isti olurdu. Ona görə yaxşısı su yoxdur. Su yoxda yenə bir şey tapıb geyinib isinirsən. Amma istidən inəsən də çətindir. Yox, mən yay xoşlayıram. Yay xoşlayırsan. Bu istini xoşlayırsan sən. Nə mi indi hər insanın bir zövqü var. İsti dəhşətdir. Mən xoşum gəlir. Qış-qış. Qış-qış. Qışda mən heç xoşum gəlir. Niyə? Çölə çıxıb oynayamıram. Həyətə çıxıb oynayamıram. Niyə? Qışın da öz gözəlliyi var da. Var ya, amma mən xoşlanmıram. O qar var. Ondan sonra. Ay, bir dəfə qatımı düzəltmişəm. Hə?
biz vedere götürürüz, qala düzəltməyə çalışırıq. Biraz gətiririk, ondan sonra o bir tərəflərin qoyan kimi qınlar aşırıq. Bir dəfə qardır adamdır düzəltmək istəmişdik, olmadı. Qarı xoşlanmışsan, elə mi? Qarı, elə bilə. Ama çıxıb oynayamdır. Dünən yaman aktiv idiniz kommentlərdə, maşallah. Mən yazırdım. Nə yazırdın? Nə bilim, Allah razı olsun hər günlükdən. Sonra Allah sənə xovdan razı olsun. Ama nənəmin adını mən yazırdım da yani. Ha. Sonra Allah Çingiz babanın qapılarını açsın. Belə yazırdım. Amin Allah. Şəhid adları da yazırdım. Allah canım, sən nə yazırdın Əzəfən? Mən deyirəm, onun için. Bak dünənləri gördün, bir saatin içində kommentimizin sayı oldu 621 nəfər. Bir saatin içində. Hə, bir videoya baxdım, orada bir tam onda bir nəzər. Kayıt. Hə. 1100 demək də. 1100 demək. 1K 1000'dir. 1100'dən orada komment yazdı, bu demək. Allah razı olsun, Ədalət babadan. Amin, amin. Amin Allah. Ədalət babam da görsəm, dünkü gündə o da əziyyət çəkib işləyir. Allah canını sağ olasın. Bak buna arı vurur. Arı vurur. O da vitamindir. O da xeyir. Təqiq elədi. İldə bir dəfə arı çalmağı yaxşıdır. O da bal arısı da. Heç çalmayıb barı sən. Mən vuran arı qara rəng. Qara rəng. O da xeyir. Eşşəy arısı. Nə bilsən eşşəy arısı? Görmüşsən. Eşşəy arısı. Arının özü de yaxşı şeydir. Mən baldan da xoşum gəlmiş. Bal yeyəndirsən. Mən qoyaram qaşıqlayıb yeyəndir. Mən xoşlamam. Niyə xoşlamışsın? Nə bilim. Onun kimi xoşlamam. Bal xeyirdir. Sən xoşlayırsan. Yox. Hə? Mən də xoşlamışam baxı. Xoşlamışsan, yaxşı şeysən. Xoşlayan arada vitamindir. Bu sakızlı yerin çiğnir. O sakızlı yerin adı nədir ki deyirsən sakızlı yerin? Təkəy yerin, mən təkəy gözlə çiğnir. Şam, şamdır. Kəndi xoşlayırsan, kənd yerində cəmat hamısı arı saxlayanlar o qədər var, fermalarda arı saxlayırlar. Ama əvəz yerə, boşa yerə saxlamırlar. Bir dəfə bura gəlmişdim, keçən ilə idi, o bir sürü yüzüyləm var. Gəlmişdim, toyuğun yerində çubuq olmaq duyanda gəldi ağzına çağırdı. Ne olur, diqqətli oldu. Ehtiyatlı. Aradan da xoşum gəlmir. Nə oldu, sən heç nə var xoşum gəlmir? Xoşum gələn bir şey yok. Bu var. Bu çəkilişimizə komment indi yazarsınızmı? Hə. Neçəsin? Birinci. 50-si, 60-si. Hello. Sən neçəsin yazarsan, ay zəhlə? Olar 100, 100. Allah qorusun. 70 yox, 100, 200. Hə, keçən dəfə dedim, heç 50 dənəsini yazmadım. 27 dənə zad yazdım, saxladım. Yazanda həmişə qavanına rəqəm qoydum, mən heyli eləyirəm. Sayın itinməmək üçün. Bak, birinci kommenti yazanda yazıram 1 nöqtə, ya 1 tiri. Sayını bilmək üçün də. Biləsən ki, məsələn, neçəsin yazarsan. Birini yazanda 1 nöqtə, şunu yazanda 2 nöqtə. Onda bak bu videoya gələn o kommenti səndən gözləyirəm də. Görəm neçəsini yazarsan. Daxtım yazacağım da yazır bildiyim dedən. Sən bilirsən Fərdə xalan nə qədər yazır komment. Mən gördüm. Dünən xeylaq yazır. Çox xeylaq. Üzə baxdım bayaq kommentimiz 1100 nəfərdir. 1120 neçə nəfərdir. Hələ gecə yerləşdirmişdim ha video. Canlı gedəndə açdım.
İndi ondan sonra çox adam yatırdı ana. Amma indi baxıram ki 1100-ü keçibdi. Hələ səhər-səhər mən baxanda 1100-ü keçmişdi. O da bax elə sən 50-sin yazsan, o 50-sin yazır, mən 50-sin yazıram. Bu bir 50-sin yazanda 200 olur. Mən yazdım. 50 dənə də komment yazmağa 10 dəqiqə zat gedir də. Elə çox gedir. Lazımsız videolara 10 milyon dənə, 50 milyon dənə şərh yazın. Amma lazım olan kimi heç bir dənə də yazmırlar. Ona görə deyirik ki, hər çəkilişimizdə belə ona görə deyirik ki, bacardığınız qədər çoxlu yazın kommenti. Komment yazmaq xeyirdir. Videomuz da qabağa aparır. Təzə-təzə adam. Həm də bilsən nətərdir. Videoya komment yazanda çox adam gəlir. Çox adamın da gəlməyi odur ki, məsələn, indiyə kimi 10 nəfər yazırdısa, olur 12 nəfər. Adama düşürdüsə 70-i düşür indi 50-si. Ondan sonra gəlir, hələ inşallah Allah qoysun da özünüz görəsiz də izləyicimiz artacaq. Hələ gün-gündən artır. İzləyicimiz artanda adama 10 dənəsini yazacaqlar. Bir saat da bir də baxasan ki, mini keçir. 100 nəfər ilə adama 10 dənəsini yazsa, 1 saat heç görür, çəkmir də. 10 dənə komment yazmaq nədir? 2 dəqiqə, 3 dəqiqə vaxt apar. Bir də görəsən ki, mini keçib işi. O da xeyirdir. Yəni, nə qədər çox adam yazsa, nə qədər çox adam baxsa, bir də like vermək də lazımdır. Görəm, anamın bəzən yadından çıxır, nənəmin də mən oradan girəm ki... Girəm də, hə. Ona görə canlı da tez-tez deyirik ki, like verin. Hə. Ona görə də nə almaq lazımdır? Like vermək lazımdır, abunə olmaq lazımdır, sonra komment yazmaq lazımdır. İndiyə kimi bax, gəl belə danışaq da. YouTube-da hansısa videonu belə axıra kimi izləmisiniz. Bax, belə kanal görmüsən ki, gündə çəkiliş veriliş qoyur. Yox. Amma görsən, birinci gündə bizim kanalımız hər gün çəkiliş qoyur. 2 dənə, 3 dənə. O da deməkdir ki, bir televiziya kanalı kimidir də. Televiziya kanalda görsən, verilişi dayanmadan verir, bizdə də dayanmadan. Gündə ikisi, hər axşam canlı yayın, o da kanalın səviyyəsini artırır, izləyicisini artırır. Sağlama. Allah köməyiniz olsun. Nəsə bir sözünüz var, deyin siz də, çəkilişimizdə elə düşsün, izləyicilərimiz də görürsün. Mən dedim. Nə dedin? Dedim də, like alsınlar, abunə olsunlar, komment yazsınlar. Hayır, onu bildmiyim, deyirəm, burada izləyən babalar var, əmilər var. Mən Tadı xalaya salam edirəm. Hamısını salamlayıram burdan. Allah köməkləri olsun. Mən. Amin. Çingiz babanın, Pənah babanın Allah köməyi olsun. Allah onlara dəyməsin. Amin. Allah Çingiz babanın bağlı qapısını açsın. Amin Allah. Amin deyən diliniz var olsun. Sən kimi salamlayırsan? Elə bir dənə Fərdə xalanı. Yox, Fərdə xalanı. Nurlan nənəni, Nurlan nənəni soram. Pənah babanı. Baskallı Əli babanı soram. Baskallı Əli babanı həmişə sən salamlayır. Hı? Hı. Görmürsən, canlı da birdən yazır ki, polis qısanı hardadır? Baxıram, görsən ki, şey işləyir. Hər tərəfdən görsən, darvaz ustamız orada işləyir. Burada, orada balaca yerə bünöyrə töküləcək. Yarısı tökülübdür. Sürətlə gedəcək işlərimiz Allah qoysun. Sadəcə ona görə nə almaq lazımdır? Dəstək almaq lazımdır. İngilis dilində Qarabağ haqqında mətin yaza bilərsən. Yoxsa hələ o bu edə bilmirsən? Yox, o qədər söz keçməmişəm. Amma yaza bilirsən. Mən heç keçməmişəm. İngilis dili keçmirsiniz siz? Geçirik, amma mətin yazmaq istəmirəm. Heç sən 10 dənə sözün cəsində bilir, gücün bilir. Dialog bilirsən? Dialog arada eləyir. Mənlə qura bilir. Arada eləyir. Ha, Allah var. İnternetdən öyrənirsən, yoxsa ancaq sırf müəllimin öyrətdiklərini? Yox, internetdən öyrənirəm. İnternetdən qalan öyrənirəm. Çünki... Koronavirus vaxtında 4-cü sinifdə mən qoşula bilmədim. Onlayn dərslər oldu, qoşula bilmədim. Ona görə çalışırdım ki, geri qalmam. Uşaqlardan hər şeyi soruşurdum ki, müəllimə hansı dərsi keçdi, necə keçdi. Onu mənə də yazıb ata bilərsiniz, məsələn, ya da dərsin necə olduğunu başa sala bilərsiniz. Ona görə dərsə gələndə həftədə 3 dəfə gedirdik. Gələndə uşaqlardan soruşurdum. Ondan sonra bilirdim. Belə-belə davam etdirir. Səncə oxumağın hansısa yerdə qalmaqdan bir asılılığı var? Məsələn, rayondadır, şəhərdədir, kəhdədir. Oxuyan hər yerdə oxuyarsan. Həqiqətən oxuyan
Her yerde oxumağı bacarmalıdır, oxumalıdır. Bizim uşaqlar məsələn deyir ki, bizim məktəb pisdir, yoxsa mən oxuyardım. Amma oxuyan məktəb yaxşı da olsa, pis de olsa, onun təmiri olmasa da, yaxşı olmasa da oxumalıdır. Oxuyan əlbəttə hər şey oxuyur. Sən də gücü ver dərsən, polis. Dindən tarix olur, rus dili olur, ədəbiyyat olur. Demir. Tarix maraqlı mövzudur. Tarixin bir şey yaxşı ki, tarix dəyişmir. Məsələn, riyaziyyatda kimi deyir ki, misal ola dəyəsən ki, hər dəfə bir cavab alınır. Amma tarix dəqiqdir, bilinir ki, məsələn, bu ildə bu olur, bu ildə bu olur. O cəhətdən tarix dəyişmir, qalır. Dəyişmir deyəndə, yəni belə Qarabağ tarixi çıxacaq Allah qoysa, bax bu qəhrəman igidlərimizin elədikləri, belə deyim, döyüşdə iştirakçıları, torpaqlarımızın alınmağı, 44 günlük çox gözəl bir tarix kitabı çıxar yəqin ki. Bizdə Qarabağ tarixi var da. Qarabağ tarixi var idi. 2016 aprel döyüşlərindən sonra çıxdı. Var da, bizdə də. 2016-da. Ha. İndi yəqin o vaxtı qədim dünya tarixi, Azərbaycan tarixi, ata yurdu, belə kitablar var idi. İndi yəqin ki, bu 2-ci Qarabağ müharibəsindən sonra şəhidlərimizin adına çıxan... Bizdə deyirlər, Zəfər tarixi deyiləm. Zəfər tarixi də ola bilər, hə, ola bilər. Çıxacaq, o da 9-cu sinifdə keçirdik. Yəqin ki, maraqlı mövzular məncə o da. Maraqlı. Söhbət tariximizdən yazılacaq, əsgərlərimizin qəhrəmanlığından yazılacaq. Bir də dünənləri 14 iyul idi. 14 iyul nə gün idi, bilirdiniz? Polad Həşimovun şəhadəti. Ha, ayıq. 14 iyul Polad Həşimovun şəhadətə ucaldığı bir gündür. Bir ay zəhra. Belə bir işlə. Dəstək olmaq lazımdır. Dəstək olaq hamımız. İndi videonu da çəkib qoyuram. Biraz da keçin hamımız. Komment yazaq. Yenə qaldıraq komment sayın. Yaxşı. Sən yıxılıyorsan indi. Hə? Sən indidən yıxılıyorsan. Niyə? Yaxşı olacaq Allah qorusun. Like versəz düzələcək. Videoya. Çəkilişi qoyan kimi ver başda kommenti. Görək neçəsini yazarsan. Görək neçəsini yazarsan. Hamı yazacaq, hamı qoşulacaq. Canlı yayınımızda ki Allah qoysa yenə bu axşamda olacaq saat 10 tamamda. Bakıya gedən olsa baxarsan bizə. Yoxsa... Baxacağım. Gözləyəcəm. Bax, izləyicilər de deyir. Ya deyirsən baxacağım. Ya yazacağım aynı. Gözləyəcəm elə yazmağını. Canlı da bak gözləyəcəm. Görüm gəlb yazarsan yoxsa yox. Görək də inşallah. Ha, belə. Yormadım ki sizi. Yox. Elə ortada sıxılmışdı. Biraz başım qarışdı. Söhbət elədim. İsti yadından çıxdı bəlkə biraz. Allah da yaxşı. Nənəmə zədə köməliyirsən yoxsa? Nənəmə köməliyirsən yoxsa? Köməliyirəməkdən bezmişim tamam. Niyə bezdin ki? Of, o tərəfədə, bu tərəfədə, üstə hava da özdə. Üstə hava da yaxşı. Bayaqdan demişsən, üstə havanı xoşlayıram. Bilirəm də, üstə hava qəşəydi, amma üstə hava da çox da xoşlayıram, xoşlanmıram. Oldu, işinizdə olanı sağ ol. Allah sizi də qorusun. Bəli, hörmətli izləyicilərimiz, indi bünövrəmiz tökülür. İnşallah lazım olan bünövrəni də tökəndən sonra işimizə həmişə kimi davam edəcəyik. Allah bax bu tikilən evlərdən çox-çox xeyir versin. Allah bütün əziyyət zəhməti kəsən hər bir kəsin köməyində olsun inşallah. Sevif qal, Allah xeyir versin. Allah köməyiniz olsun. Allah sizin də köməyiniz olsun. Allah hamısının köməyi olsun. Bu xaricarları, bu işin təşkilatçılarını Allah köməyi olsun. Ustalarımızın Allah köməyi olsun. Canla başla işləyirlər. Hər daşımız gəlir, sinəcimiz gəlir. Şükür, hər şey yaxşı. Yaxşı Allah hamısından razı olsun. Amin. Sən də sağ ol, ay ədalətəm. Allah canını sağ eləsin. Allah köməyin olsun. Bəli, bəli. Allah deyirəm köməyin olsun. Allah əlini qolunu var versin.
Allah hamdan razı olsun. Amin. Sağlam, Allah sana emanet. Günler günahı da hamısı salamlayın. Evet, Tanrı da hamı gözlüyor seni. He, hamısına salam olsun. Kudret olsun. Allah hamısını esiyelemesin. Amin. Evden oldu, evinden.